Bizim sizlə sonuncu müsahibəmizdən artıq bir aylığın vaxt keçir və həmin müsahibədə siz çox ciddi səs-küyə səbəb olan açıqlamaları vermişdiniz Nərminlə bağlı. Həmin açıqlamalar efirə gedəndən sonra nə təpki verildi sizə? O efirdə bir çıxış edəndən sonra demək olar ki, səhərsi gündən bizə başladı təzyiqlər. Güclü təzyiqlər oldu ki, biz niyə bunu açıqlamanı verdik? Biz onlara başa sala bilmirik ki, bu açıqlamaları biz vermirik. Bunu Tovuz rayonunda ilkin həbs olunanda, ayın 6-sından sonra bütün polislər, bütün müstəntiqlər, prokuratur etçilər, bunlar bu qıza təcavüz olduğunu bunlar deyiblər. Biz bunu rəsmi surətdə də deyə bilərik, kimlər imenlə bunu deyibdir ki, bu qıza təcavüz olub. Biz bunu səsləndirmişik ki, bunu niyə araşdırmırlar? Bu qıza təcavüz, bax, bu imenlə biz bunu veririk ki, bəli, onlar tərəfdən verilib ki, bu qıza təcavüz olub. Hələ zaurun verilişində də, bilmirəm, siz baxırsınız, baxmamışsınız. Zaurun verilişində də bu qıza təcavüz olduğunu zaur özü də deyib. Hətta qızın hası hissəsinin yandırıldığını da o göstərib ki, iminlə bu təcavüz olduğuna görə yandırılan qızın bax, bu hissələri yandırılır. Bir rayonda süni şəkildə proyum yaratdılar. Nə kimi proyum yaratdılar əslində? Bizə burada məlumat gəldi vəkillərimiz tərəfindən ki, rayonda güya hər hansı bir bunt kimi belə bir şey təşkil olunub. Biz tərəfindən güya. Mən də əlbəttə ki, belə bir şeydə məlumatımız yoxdur, ola da bilməz, yəqin ki, elə bir şey mümkün deyil olsun. Mən fikirləşdim ki, dəstək duran, açıq deyim, fikirləşdim, dəstək duran kənd sakinləri yəqin hər hansı fasilənin təzyiq eləmək istəyirlər. Ona görə yəqin süni bunt təşkil edib, bu şəkildə həmin kənd sakinləri proyum yaratmaq istəyirlər. Və vəkillərə bu cür dedim ki, bəs ehtimal edən belə ola bilər, yoxsa başqa şey mümkün deyil kənddə heç. Həmçinin orada biz bugünə kimi bütün məsələlərimizin hər birini dövlətə dəstəkləyə addım atmışıq ki, ilkinin günahsızlığını ortaya qoyaq. Burada da polis rəisindən eşitdik ki, bəs məlumat gəlib biz tərəfindən. Biz sübut elədik və araşdırdıq ki, elə bir şey yoxdur və biz bunu sübutlarla, faktlarla təyin elədik ki, belə bir şey olmayıb və heç bir biz tərəfindən belə bir problem. Sonra məlum, 2 saatdan sonra məlum olur ki, bu balamız, Nərmin balamızın valideynləri tərəfindən təşkil olunub. Bu, əslində ondan bir gün qabaq axşam onları şöbəyə apardılar, bizim çıxış üçün axşamı şöbəyə aparmışdılar. Şöbədən sonra o özü İsmarış göndərmişdi ki, mən Süleyman əmrlə görüşmək istəyirəm. Əlbəttə ki, Süleyman əmrlə pandemiya ilə qədər olaraq deyir, mən də çox istəyərim görüşmək, amma gəlin burada görüşək. Gəlin. Şərif görüşmək. Bəli, Şərif özü görüşmək istəyirdi. Biz də dedik ki, əgər madam görüşmək istəyirsə, bizim üçün, bizim də ehtiyac var görüşməyə. Yəni, gəl elə burada görüşün. Bakıda şərait var, sizin gəlməyə. O da gəlmədi, hələ ki, olmadı gəlməyi. Deməli, bu çıxış olan günü, bu efirə gedən vaxtı, axşam vaxtı Nərminin valideynləri, mərhum Nərminin balamızın valideynləri, atası, anası, bir də başqa qohumları kənd sovet, kənd çatqorusu, sahə nümayəndəsi, polis sahə nümayəndəsi tərəfindən, bir də bir serjant nəfər tərəfindən götürülərək polis bölməsinə aparılır. Polis bölməsindən nə danışıq gedib, onun haqqımızın məlumatımız yoxdur. O çağından sonra o səhərsi günləri bizə zəng gəlir ki, vəkillər tərəfindən səhərsi günləri, vəkillər tərəfindən zəng gəlir ki, bəs sizin küçədə, sizin evdə böyük bir münaqişə var, orada Nərmin gəlin valideynləri böyük münaqişə görədirlər, sizin bu danışıqınıza qarşı etirazını bildirirlər, orada da böyük münaqişə yaradır. Biz də həmin vaxtı kəndən əlaqə saxladıq və gördük ki, heç bir münaqişə yoxdur. Kənd tam sakitdir, küçədə heç kim yoxdur. Onun video çəkilişini də çəkdik, vəkilimizə atdıq, vəkilimizə lazım olan orqanlara məlumat verdik. Yəni, hal-hazırda heç bir münaqişə yoxdur. Ondan sonra, bu baş verir 3 radələrində, gördük saat 3 radələrində. Ondan sonra saat 3-4-ün yarısı. Təqiqlərdə, axşam saat 7-yə işləmiş radələrində isə bizim küçəyə 3 polis maşını gəlir. Və bu da kameralara düşür, bizə kameralar var. Kameralara düşür, polis maşını gəlir və bu polis maşını gəldikdən sonra Şərif, onun yoldaşı, bir də səfərimizin var, 2 bacısı, 2-3 bacısı, bunlar 5 nəfər gəlib əmimkinin qapılarının altında öz etirazlarını bildirirlər ki, bəs bu çıxışı nə üçün belə etmişsiniz, yəni bizim evladımıza şərif edirsiniz.
İlk öncə mən onu qeyd edirəm. Yəni bu bütün proseslər onu göstərir ki, əlbəttə ki, bu təşkil olunmuş bir təxribatdır ki, bizi təxribata cəlb eləsinlər, münaqişəyə cəlb eləsinlər və arzu olunmaz münaqişə yaransın və bundan da bizə bir təzyiq mexanizmi kimi istifadə eləsinlər. Biz belə düşünürük. İlk öncə biz onun valideynlərinə də, ictimaiyyətlə məlumat vermək istəyirik ki, müəllimin bu təcavüz olma faktını biz işıqlandırmamışıq. Bildiyiniz kimi 6-cı yanvar müəllim balamızı yanlış vəziyyətdə qeydə tapılmışdı və həmin günün səhərsi günü cəhətləmirəmsə ATV kanalında da, Zuhar Baxşəvin verilişində də düz orada konkret deyilmir ki, buna təcavüz olunur, deyib təcavüz vaxtı aşkarlanmayıb, aşkarlamaq mümkün olmuyub, lakin dırnaqlarının kəsilməsi aşkarlanır və bu da ona dəlalət edir ki, buna təcavüz olunub və təcavüz edən şəxs bu məqsədən onun dırnaqlarının kəsilməsi, bu ictimaiyyətə yayıldı. Bu məlumat verildi. Ondan sonra mən də bu müddət ərzində kəndə getdim. Mən ilkinin atasından söhbət elədiyim, İbrahim müəllimdən söhbət elədiyim. İbrahim müəllimdən mən söhbət əsnasında, harca bu 8-i yanvar ərəfəsindəyir belə, söhbət əsnasında o tək mənə yox, həm də başqa yoldaşlar var idi. Onların yanında da biz soruşduq. İbrahim müəllim dedi ki, mən istintaq orqanları işçiləri gəlmişdi, adını da deyirdi, mən xatırlamıram o hazırda. Yəni, o istintaq işçiləri nə bir əmin soruşub ki, yəni bu qızın başına nə iş gəlir, necə olub, necə öldürülüb, onların dedikləri ifadəyə görə bu qız itkin düşən gündən, sonra öldürülən gündən qədər bu qıza təcavüz oldu. Bunu müstəntiqlər, orada olan müstəntiqlər deyil. Amma ondan sonra məlumunuz kimi biz bizim belə deyək, bir ilkinin öz şəxsi bir problemi var idi, bizim bir ailə sevimimiz idi. Biz də bunu bilirdik, amma bu bizim öz ailə daxilində olan bir məsələ idi. Biz bunu işlandırmaq istəmirdik, amma məcburən. Bunlar qora göstərdilər ki, yəni bunlar hətta belə deyək, əmimə istehsa ilə deyirdilər ki, görürsünüz sənin evladın bir körpə qıza qarşı nə qədər ağır belə təcavüz edir, məlumin belə işlər görüb, yəni belə üstünə əmin üstünə böyük belə istehsa ilə, nə bilim, açıqlı, nə bilim, üstə təzik belə eləməklə bu sözləri deyilmək. Amma ondan sonra biz də məcbur olduq ki, açıqlama verdik ki, bəli, ilkində fiziki cəhətdən problem olub və ilkin bu təcavüzü etmək iqtidarında deyil. Bu, biz bu açıqlamanı verəndən sonra, düzdür, bugün gedən istintaq barəsində bizə bir məlumat verilmir, amma biz düşünürük ki, mümkün ola bilməz, yəni istintaq da ilkini ekspresiyadan keçirir. Məlum olub ki, ilkin doğrudan da bu təcavüz etmək iqtidarında olmadı, ortaya çıxdı və məhz buna görə bu prosesdən sonra bu günləri təcavüz məsələsini yığışdırırlar. Bu da bizə narahat edir. Çünki əgər təcavüz məsələsi ortaya çıxsa ki, bizə doğrudan da təcavüz olunub, bu avtomatik digər tərəfdən ilkinin də bu problemi var. Deməli, bu ilkindən heç bir əlaqəli yoxdur və avtomatik olaraq ilkin azadlığa buraxılmalıdır. Amma bunlar istənilən halda köklənirlər ki, ilkini cinayətkar gözündə görsünlər və onu təqsirlənirlər şəxs qismində həbs etsinlər. Əminlə biz ikimizi çağırmışlar, biz getdik prokurorlara. Yalan məlumat yaymamaq, bizə deyirlər yalan məlumat yaymayın. Biz də dedik ki, biz yalan məlumat yaymamışıq, bizdən qabaq bu səslənibdir. Biz məlumatlar almışıq bir çox yerlərdən. Həmçinin bizdən qabaq da... Hansı əsnada sizin verdiyiniz açıqlamanı yoxladı, dəqiqləşdirdi, əmin olub siz yalan məlumat verirsiniz? Heç bir yoxlama olmadı. Heç bir yoxlama olmadan elə bir qərar verdilər. Çünki güya ki, biz yalan məlumat yayırıq. Amma biz verdiyimiz məlumatı prokuror yoxlamalı idi. Bir nəticəyə gəlməli idi, ondan sonra qərar çıxartmalı idi. Bu yalandı mı, düzdür mü? Üzr istəyirəm, biz düz hüquqşünas deyil, bu sahəcədə belə təcrübəmiz yoxdur. Amma bir insan kimi bir, mənim bir müəyyən günlə görmüş bir adam üçün biz də fikirləşirik. Əgər bir açıqlama verilirsə, bu açıqlamanın, özdəki bu açıqlama ağır bir cinayət barəsində bir açıqlama verilib və faktlarla ortaya qoyulub danışılırsa, əlbəttə ki, birinci növbədə bu fakt, bu açıqlamaların doğru olub-olmamacağı aydınlaşdırılmalı idi. Bugün açıqlama verilib, səhərsi günləri, heç bir araşdırma aparmadan istintaq orqanları çağırsın və desin sənin dediyin ifadələr yalandır, heç bir araşdırma aparmadan. Bu özü də biraz şübhəli məqamdır. Əslində, araşdırma aparmalı idi, əmrinə soruşmalı idilər, sən bu informasiyaları haradan almışsınız, mənbə haradan götürmüşsünüz, bunun informasiyaları yoxlamadır, bəlkə doğrudur. Heç bir araşdırma aparmadan yalandır bu informasiya deməyi. Bu, özü bizi şübhələndirir. Düzdür, biz bu sayıdan mükafatsız deyilik, amma bu doğrudan da bizi şübhəmizi
artırın ki, doğrudan da bizim verdiğimiz bu informasiyalar hədəfə deyib, doğru məlumatlardır və məhz buna görə də o insandan narahat olur. O qız gilinin evinlə bizim evimizin arası təxminən 500 metr olar. Bunlar da deyir ki, güya ki, ilkin 47 gün o qızı orada saxlayıb, otaqda saxlayıb. Bu Şərif gildən bir nəfər adam gəlmir bizə ki, gəlsin, baxsın, görək orada 47 gün harada o qızı saxlamaq mümkün olar. Bu qeym, vabşi mümkün olan şeydir. Bu 47 gündə bu qızın çinməyi var, bu qızın qidalanmağı var. Bu kızın başka tərəvatları var. Bunu nə tər? Mümkün deyil axı. Elə gün olur ki, ilki səhər tezdən evdən çıxıb, gecə saat 1-də, 2-də gəlib evə. Yaxşı, bu kız orada nə tər qalıb? Ümumiyyətlə bu məsələ? Ümumiyyətlə, bu dediyimiz bu sözlərin hamısına qız tərəfdən heç bir reaksiya verilmir. Onlar biz demişik. Əkdə, onlar da tələb eləməlidir ki, belə bir şey varsa aydınlaşdırın, görək biz niyə bizim bu qızımızın başına bu işdən gəlir. Kənddə belə bir söz oldu ki, qızın birisi, elə bacım İlhamiyyə də bunu, ayın 8-də ya 9-da bacım İlhamiyyə də onların yanına gedəndə ki, bəs ilkin 2-3 gündür saxlayırlar orada, siz də özünüzdə bilirsiniz ki, bu cinayət ilkin törətməyibdir, bəlkə siz də dəstək olasınız və siz də fikirlərinizi bildirəsiniz, onlar da bacıma deyiblər ki, axı, biz sizə bütün kənd cəmiyyətinə müraciət elədik ki, gəlin Nərimi dəfn eləməyə qoymayaq, müəyyən şeylər tam araşdırılsın, ondan sonra dəfn olunsun. İndi orada oxşar, qızın başqa qızı olmasını hamı deyir, meyid, böyük meyid oxşuyur, bu şəkildə sözlər çıxdı kənddə. Və tam analiz olunsun, ondan sonra. Burada kənd cəmiyyət dedilər ki, həmin qadın deyib ki, bəs siz hamı sakit durdu, indi bugün məsələniz öz məsələniz, gedin öz məsələniz özünüz həll edin, biz buna müdaxilə edə bilmişik. Amma belə bir söz deyilmişdir. Baxın, bir söz deyim sizə. Bu, əmim dediyi kimi, bizim əslində Şərif Kildən istədiyimiz bizim ədalət baxımından çox şeydir. Çünki burada zərər çəkən tərəf, ən böyük zərər çəkən tərəf Nərmin balamızdır və onun valideynləri olmalıdır. İkinci tərəfdə zərər çəkən tərəf bizik. Bunu Şərif Kildən özə də çox yaxşı bilinir. Və bugün də biz onlarla, aqsaqqallar olaraq, bizim aqsaqqallarla, onların bir baş bilənlərlə, aqsaqqallarla görüşmək üçün vasitələri axtardıq, tapmaq üçün gəlsinlər, müəyyən şeylər müzakirə edir. Və biz də onlara sübut edirik ki, ilkin bu işlə cinayətkar deyil. Hansı ki, bugünə qədər də onların bilirsiz efirlərdən danışırlar ki, dəfələr mi olub onların anası da, yuxarıdan bizə deyirlər ki, əlimizə sübutlar, dəlillər bunu göstərirlər. Gəlsin o dəlillərin birini göstərsinlər bizim aqsaqqallara. Bizə göstərsinlər ki, biz özümüz olaraq kömək edək və ilkinin ən ağır şəkildə cəzalanmasını tələb edək. Gəlsin, göstərsinlər. Yəni, maraqlanmırlar işin? Bəli, tamamilə. Əslində, qaçırlar. Maraqlanmaq yox, qaçırlar. Maraqlanmaq deyil, tam qaçırlar. Səsküy eləmək o demək deyil. Əsasız şəkildə polisin dəstəyi ilə gəlib hər hansı bir səsküy çıxartmaq, bu müdafiə eləmək deyil. Dediyim kimi, madam ilkindirsə, gəlsin o sübutlar demir, biz bilmirik də sübut deyir, yoxdur. Biz ikinci günahkar olmadığına dair dəlillər sübutlar qoyuruq. Bir çox faktlar deyirik. Madam demirsə, bizə əlimizə yuxarıdan sübutlar, faktlar deyirlər. Yuxarılar kimlərsə gəlsin o faktlar desin, onlar gəlsin bizə göstərsin, bir zəyini göstərsinlər və biz onlarla qoşulaq və ilkinin tutulmasını dəstəkləyək. Prokurorluqdan görüş tələb etmişdiniz. Bəli. Görüşə bildiniz mi prokurorluq? Yox, görüşə bilməmişik. Pandemiya bağlı bizə deyirlər ki, görüş pandemiyadan sonra görüş olacaq. Ancaq pandemiya olmasına baxmayaraq sizi son müsahibədən sonra dəvət edib görüşüblər. Necə olur? Allah, biz soruşanda ki, niyə görüşə bilmirik? Dedilər ki, pandemiya var. Prokurorluq əməkdaşları idilər. İstintaq aparan qrupu idi. Üzümü tuturan onun atası Şərifə. Şərif, ilki sən də bir sınıf oxuyur. İlkinin sizin ailənizlə, sizin nəsilinizlə heç bir düşmənçiliyi yoxdur. Bu günə qədər istintaq gedir. Hələ istintaq doğru dürüst ortaya bir dənə bu cinayətin səbəbini ortaya qoya bilmir ki, ilkin niyə öldürməlidir? Bu sualı siz özünüz özünüzə də verin. Niyə öldürməlidir ilkin? Hansı səbəbə görə öldürməlidir? Biz də iddia edirik ki, bunu ilkin etməyib. Gəlin otura, söhbətləşək, dərdimizi bir-birimizə deyək. Siz də sübutlarınızı ortaya qoyun, biz də sübutlarınızı ortaya qoyaq. Əgər siz doğrudan da sübut eləyə bilsəniz ki, bunu ilkin eləyin, biz də sizin yanınızdayıq. Biz onu səsləndiririk ki, bu cinayəti kim etməyindən asılı olmayaraq, biz o cinayətkarı qınayırıq. Onu ən alçaq insan hesab edirik və o insana ən yüksək cəza tələb edirik. Kimliyinə lazım olmayaraq. Siz də gəlin bu sübutları qoyun ortaya, bizi inandırın. Eyni zamanda hüquq mühafizə orqanlarında əməkdaşlarına üzüncə tuturuq.
Bizi inandırın ki, bu cinayeti ilkin edin. Ondan sonra biz de sizinle beraber, sizin yanınızda olarak ilkinin en ağır şekilde cezalanmasını talep edelim. Ama bugüne kadar 7 ay ilkin hapislerdir. Ve bütün vasitelerden istifade edilerek bu ilkini cinayetkar kısmında görmeye çalışırlar, çalışırlar. Ama ortada bir tane de olsun dəlil subut yok. Bir tane de olsun mötəbər dəlil subut yok. Bunun 7 ay müddətində. Təsavvür edin, bütün kuvvet çalışır ki, ilkin cinayetkar kısmında tanınsın, ama bir tane subut yoktur. Bunun özü her şey yok yapılır. Yani onu subut edin ki, ilkinin bu cinayetinin heç bir alakası yoktur. Biz de yüzümüzü tuturuz, bütün bizi dinleyen insanlara, ne bileyim, sahiyyatlı şahslara, hukuk mühafizə orqanlarında çoxlu sayıda bizim vicdanlı, namuslu, şərəfli əməkdaşlarımız, vətəndaşlarımız, qardaşlarımız, bacılarımız var. Onlara tuturuz. Bu doğrudan da biz istəsək de istəməsək de bu günün özü de bir tarixdir. Tarix yazılır. Gəlib imkan verməyək ki, hukuk mühafizə orqanlarının üzünə belə bir ağır ləkə yapışmış olsun. Ağır belə bir tarix onun qara hərflərlə yazılmış olsun. Buna imkan verməyək. Sadəcə olaraq bizim istədiyimiz heç nə yoxdur. Heç nə istəmir. Biz sadəcə olaraq ədalət, ədalət, yenə də ədalət istəyirik. Əminik ki, ilkin bu günləri ədalət olsa, ilkin səhərsi günü azadına çıxacaq. Başqa istəyimiz yoxdur. Biz üzümüzü tuturuq cənab prezidentə, Mehriban xanıma. Sizden rica edirik. Bak, bu günleri onun atası, anası bilmir ki, hal-hazırda. Onun 5 ayında her müddət uzadır. Çünkü onlar yaşlı insanlar, özel bilmirlər. Allah şahiddir ki, bilmirlər. Onlar inandırım size. Mən oranın yanında oldum. Onun yanında olan her bir insan onu görsə, ürəyi parçalanır. Onlar gecə yatmırlar. Gecə yatmırlar. Sızlayırlar, ağlayırlar. İnan çok ağır, dəhşət bir mənzərədir. Çok dəhşət bir mənzərədir. Hər an aylarını Allah'a açıb yalvarırlar. Gecə gündüz yatmadan, yemədən, içmədən bunu dözmək mümkün deyil. Və onların da yeganə istədiyi bir şey var ki, əsl cinayətkar tapılsın, nəmin babamıza qarşı törədilmiş, amansız cinayətkarlar üzə çıxsın və onların evlatları günahsız olduqlarını əminlər və azadlığa buraxsın. Çünki ilkinin bu cinayətlə heç bir əlaqəsi yoxdur. İlkin həbs olunan vaxtı 7-8 ərəfəsində ilkinin atası İbrahim müəllim istintaq orqanlarına belə bir müraciət eləmişdi, belə bir söz demişdi ki, mənim evladımı aparmısınız, birdən döyərsiniz, təzik göstərərsiniz, işgəncə verərsiniz və yalanma onun boynuna qoyarsınız. Orada istintaq orqanının tərkibində çox yüksək rütbəli məmurlar var idi. Onlar belə bir ifadə işlətdilər ki, tutaq ki, o mümkün olan şey deyil. Tutaq ki, biz siz deyək qayda döydüyü boynuna qoydu. Axı bu qız bir gün içərisində etmir, 47 gündür bu qız yoxa çıxdı. Onun hər gün hesabatı olmalıdır. Hər gün axıcılıqla axmalıdır. Və hər gün subutu dəlil olmalıdır bu qız. Necə yaşadı, necə idi, necə işdi, necə öldürüldü. Tək ifadə ilə bir insan tutmaq mümkün deyil. Buna subutlar, faktlar olmalıdır. Əmin də dedik ki, həm bu cavab əhsində əlmə də çox məntiqli gəldi və bizə də məntiqli gəldi. Doğrudan da bir ifadədən bir insan tuta bilməzlər axı. Çünki hər günün hesabatı olmalıdır, subutu olmalıdır, dəlil olmalıdır. Amma çox təəssüflər olsun ki, bu günləri biz tam əksini görürük. Ortada ki, bu cinayət kimidir? Buna dair biz ipucuları vermişik. Yəni, o ipucularla gedib, o cinayətkarı tapmaq mənə elə gəlir. Bizim hukuk mühafizə orqanlarından o qədər təcrübəli mütəxəssislər var ki, inandırım sənə, o otursun, bircə saat ilkindən söhbət eləsin, deyəcək bu cinayət ilkinidir, vermir. Və yaxud kimidir? Onu tapmaq çox asandır. Etmirlərsə, bu çox böyük şübhəli. Çox böyük şübhə. Niyə etmirlərsə şübhə? Burada mən öz versiyamdır, mən düz öz versiyam deyə bilərəm. O öz versiyam ondan ibarətdir ki, bir, bu ilk öncə ilkini tutdular, döydülər, nəsə oldu, boynuna qoydular və ictimaiyyətə məlumat verdilər ki, bəs biz çox gəldik fəaliyyətdən sonra bir cinayətkar tapdıq, o kişi araşdırdı, ortaya qoydu, həbs etdi. İndi siz təsəvvür edin ki, indi də çıxıb desələr ki, yox, bu cinayətkar ilkin deyil, biz səhvləmişik. Əslindən baxsan, bu, belə deyək, etiraf etmək də özü də böyük bir mədəniyyətdir. Nədir ki, o cinayətkar tanınır, o cinayətkar adi cinayətkar deyil. Mən onu öz təcrübəmdə deyirəm ki, bu kənddə adi bir insan törətdiyi cinayət olsaydı, o çox daşqalanmışdır. Deməli, o adi bir cinayətkar deyil, qorunan bir cinayətkardır. Bunu qoruyurlar da, çox yüksək səviyyədə qoruyurlar.
Bir də ki, sürürsəm, orada ilk dəfə ilkin tutulanda təqsirkar kimi tutulmamışdı ki, elan eləmişdilər ki, cinayətkarı tapmışıq. Bu şəkildə, bəli, cinayətkarı tapmışıq. Və bu gün tarih dediyi kimi, əgər... Daxili İşlər Nazirliyinin, Dövlət Təhlükəsizliyi Hükümətinin və... Respublika Prokurorluğunun birgə bəyanatı yarardı ki, Nərminin qatili tapıldı, qatil Nərminin qoğunu olan bir nəfərdir. Bu şəkildə bir məlumat çıxmışdı. İkinin yanında həbs müddətini 5 ay uzatdılar. Biz bundan çox narahatıyıq. Ümumiyyətlə, kənd cəmiyyəti indi zəng elədilər, mənə dedilər ki, biz istəyirik Bakıya gələyik. Dedim, yox, pandemiyinin ələ qədər Bakıya gəlmək olmaz bu saat. Yəni ki, bilinsinlər ki, pandemiyadan sonra kənddən xeyra 400-500 adam razılaşıb gəlməyə ki, gələk. Mehriban xanımın qəbuluna gələk və Mehriban xanıma xahiş edilək ki, bu cinayəti öz üzərinə götürsün və bunun açılmasına köməkdarlıq eləsin. Nəzarətə götürsün özlərinə. Nəzarətə götürsün və bu cinayətin açılmasına köməkdarlıq eləsin.